Salam əleyküm. Çox fasilədən sonra yenə sizinlə ay cəmaat bir bəzi şeyləri bölüşmək istədim. Xahiş edirəm, axıracan dinləyin. Bəyənin. Heç vaxt xahiş eləməmişəm, bu dəfə xahiş edirəm. Bəyənin ki, lazım olan adamlara yetsin, çatsın mənim bu videom. Tanıyırsınız da mənim Fikrətəmi, Ballıdağ, Arxana, Ballar yoku. Kürüdülər, hökumət kürüdü. İsmaili rayonun icra hakimiyyəti gəldi, kürüdü. Dağıtdı, tökdü, viran qoydular. Ağrını kürüyirdilər. Ay, nə danışırsan, hər şey eləyərlər. Adını da qoyublar ki, prezidentin qərarıdır. Mən inana bilmirəm. Mən inana bilmirəm yenə də. Kim nə deyirdisin? Prezident deməsi gedin. Mən iki dənə balama orada çörək qazanırdım. Da. Mən orada milyon qazanmamışdım ki. 5 manat, 10 manat, 20 manat. Ayda bir 200-300 manat pul qazanırdım. Da. Kimdi orada bu sınıfsal xalq yoldan gəlib məndən bal alan? Çörəyimi qazanırdım. Mən çörəyimi kəsdilər. Allah bunların çörəyini kəssin. Allah bunların çörəyini kəssin. Allah bunlara bəla versin. Verər Allah qoysa. Prezident demiş olar ki, yol qıraqlarını qaydaya salın. Qaydaya salmaq budur, kürməkdir. Sən mənə nə vermisən? Arı vermisən? Heç nə verməmisən tarixində. Heç nə verməmisən. Mən şikəst adam nə ilə balamı saxlayım? Patı satayım. Narkotika qoruşanım. Narkotik oğurluq eləyim. Mən vallah mən onu da başarmaram. Gözdən şikəst adamam. Bilmirəm qardaşına qaraq. Mən gedib şəhərdə bal satanmıram, gedənmirəm, gələnmirəm. Qabaqlar gedirdim, gözüm görmür. Qalmağa yerim yox. Harda eləyim? Nə təliyim? Türüm bunların abına. Nifrət elədim mən bu ölkəyə. Öz yaşadığım ölkəyə. Ay, kişi demiş olar ki, qaydaya sal, qaydaya sal idiz də. Gəliyidiz, deyidiz ki, axsaqqal, bura bir səliqəlilər yox qoyaq, sizdir, bizdir. Nə olardı, ölərdiz. Ölərdiniz, pulunuz azalardı. Kişi olun, kişi. Vallahi bu nakişilikdir. Bu nakişilikdən də aşağıdır. Nakişilikdən aşağı işdir bu. Mən 5 manat orada balalarıma, mən ayaqqabımın altı yoxdur. Mən pul qazansaydım, bir normalini bir öyüm, eşiyim, normalini bir şəraitim olardı. Heç nəyim yoxdur. Arım var, hə, arı olmaqla nə olsun ki? Köməksiz adamam, orada oturub arıma da baxırdım, balımı da satırdım, 5 çörək pulu olurdu. Onu kəsdiniz, Allah sizin çörəyinizi kəssin. Allah sizin çörəyinizi kəssin.